Her vaktiniz olsun dostlar. Ümid ederim sesimi işitirsiniz. Sayın dostlar. Değerli ses vardı. Çok teşekkür. Hamını selamlayıram hanımlar beyler. Önceden sayın Babek Bey Azari ve Azad Tribun sitesi ki bu otağın teşebbüskarı olub. Ve habire Cabbar Bey Settaroğlu öz teşekkürümü bildirirəm ki otağı çok səviyyəli, sağlam ve Azərbaycana layık olan səviyyədə irəli aparılır. Mən hamıdan teşekkür ederim danışıqlarına göre, ama mən müşəxxəsən çünkü unvan bəllidir nədir ve indiyəcən də lazım şovunizm haqqında zülm olubdur, irq, yani bunların haqqında çox danışmışıq, xüsusilə bu otaqda olan dostlarımızla hamısı ilə bilirik ki siyasi insanlardır. Ona göre mən bu meselelere girmeyeceğim. Mən icazə verirsiniz fakat unvana qatışım ve dostlardan da rica edirəm ki bu meseleyə bir miqdar diqqətli olsun. Mən şəxsən bu qənaətdəyəm ki, Sayın Mənaf bəyin təklifini dəstəkləyirəm. Yəni, sevinirəm ki, o öncədən çıxdı və bu məsələni ortaya qoydu. Qoymasaydı da mən qoyacaqdım. Və o baxışdan, hətta mən belə, çünki bilmirdim ki, bu UN-in bu məsələ ilə bağlı olduğu təşkilatın mərkəzi hardadır. Ona göre bu sualı otağa vereceğim ki, elbette o danışığın içinde belli oldu ki, Avrupa'da Viyana'da bir defter var. Ona göre ben qəti dostlardan rica edirəm ki, bu meseleyi ciddiyetle karşılasınlar ve bu komite yaransın. Bu iclasın sonunda təklif elərdim ki, artık Avrupa'da olan dostlarımız bu meseleye katılsınlar. Ki eğer lazım oldu geçsinler Viyana, orada görüş aparsınlar, bu iş artık Avrupa'da əməlidir. Ama eğer söyleseler ki suyun bu tayından da bir adam olsun, sayın Talep Yıldırım'ı görürüm burada ve ben özüm de bu meseleye teşebbüskar olabilirim. Eğer orada həll olsa yaxşıdır, səbəbi de budur ki, bir dana səfərdən ötürü bu uzaqda yolu gelmek bir miqdar əqla uyğun deyir, ayrı bir işler olsa şübhəsiz adam başından da gelir. Ama bir komite seçilsin, çok yok, 25 nəfər, 20 nəfər da yok, 3 nəfər. 3 nəfər seçilsin, birinci sahədə o adamlar ki hazırdırlar öz namizədliklərini ortaya qoysunlar, olmasa dostlarımız təklif versinlər, mərifçilik eləsinlər və onları biz burada seçək. Qətiyyətlə vəxt alınsın, qətiyyətlə yazı aparılsın, qətiyyətlə görünsün və o həmin gündə də əgər imkanı olursa dostlarımıza imkan olsa Avrupa'nın o yan bu yanından da geçsinler, bir yerində həmin yerdəki görüş olacaq onun qarşısında bu haqda çıxış eləsinlər və istəklərini ortaya qoysunlar, çox dəyərli və çox səviyyəli ola bilər. Bildiğiniz kimi biz xaricdə oturanlar, yani bundan artıq da bir iş görə bilmərik. Biz içərdəkiləri təşviq edirik, filan işi görün, filan işi görməyin. Onun içərdəkilər bilirlər, görürlər, tanırlar, vəziyyətdən tanışdıqları vardır və bu qərarı verə bilərlər. Hətta ki, xəq tökülsün kişiyə və hər nə bir səbəbə görə. Vəli, mən bunu deyə bilərəm ki, biz bu işi görə bilərik və təklif edirəm bu işi görə bizim əlimizdən gələn bu ola bilər. Əgər ayrı bir təkliflər də olsa, onu da eləyə bilər, bunun içinə əlavə edir, məgər ki buna üstünlük gətirir. Hamınıza təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, bu otaqda çoxdan da bir otaqlarda olmamışdıq. 65 nəfər burada olmalı, çox dəyərlidir. Və mən ümid edirəm ki,
digər yollarla ki, digər dostlarımız da təklif elədilər, öz ölkələrində bu işləri görsünlər. Xüsusilə təklif elədim ki, öz ölkələrində çalışsınlar ki, öz millət vəkillərini və ya senatorlarını, əgər varsa, onlarla görüşünə danışsınlar və həm Azərbaycanın ekonomik, siyasi, ictimai və ekolojik məsələlərini ciddiyyətlə ortaya qoysunlar və nə deyirlər, bəlkə də bir nəticələr alınır. Yenidən Azad Tribun sitəsinə təşəkkürümü bildirirəm. Abilə Səttar bəyə minnətdaram. Lazım olsa yenə də danışaram. Məndən həlalik. Təşəkkürlər.